Bu xanım gündə bir fikrə düşəndi. Deyir sabah çəkiliş düzəlir, axşam zəng çalır, alınmadı çəkiliş. Amma bu dəfə nədənsə alındıra bildik. Sevda Sanaliyevanı çəkməyə gəlmişik, müğənni. 3 ay efirdə olur, sonra yox olur. Salam elik. Xanım evdədir? Xanım eyvandadır deyir. Onda keçək biz eyvana. Xoş gəlmişik. Can Sevda xanım, salam əleyki. Ay, sağ ol. Nə tərsiz, nə var nə yox? Nə var nə yox? Həmişə sən gələnsən. Havamı dəyişirəm. Nə olub belə hava? Va, nə qəşəng yerdir. Oksigendir də. Valla, hə. Lazımdır sizə özə son vaxtlar. Hə? Necəsən, nə var nə yox? Sağ ol, salam olsun. Bura hara, hansı? Bura Hüseyin Cavid prospektidir, sayılır. Şəhərin ən mərkəzidir, ən sevdiyim yerdir. Ən bərk gedən yerdir, hə? Onu deyəm mən. Necəsən? Sağ ol, yerdim, çay içirsən. Gəlmişkən çayımı gətirəydin də, demişdim gətirsinlər. Ağırsan, bilirəm, ağırsan, ona görə kömək eləyərim. Çay verin, tamam. Bir də mənə sözün, aha. Bizdə hər şey tərsindədir, sağ ol. Bizdə mən oturum, mənə qulluq edirlər. Doğrudan. Mən heç bir fonkəsin qızına qulluq eləməmişəm. Can, sən mənim əzizimsən, bilirsən. Onu Amma sən çox istəyirəm. Amma ağırsan bugün. Ağır nə deməkdir? Ağır, yəni biraz kökəlmişim. Birini də gətirək çayın. Tənbəl malı deyil sizdə. Verin, verin, mənə verin, mənə verin. Can, bunu belə-belə çalxalamaqdan, bu cürə eləməkdən bir çay dəmliyidir. Evdə yoxdur çay dəmləmək. Sevda evdə çay sadə içmirsiniz? Evdə çay bilirsən ki, ziyanlıdır. Ha. Mən çox dəhşət çay xoram, amma getdikcə azaltmağa çalışıram. Bir müddətdən sonra ümumiyyətlə çay içməyəcəm, yaşıl çaya keçəcəm. Yemək sadə yiyirsiniz evdə? Yemək... Mən o qədər yemək yiyirəm ki... Heç yiyir sadə gəlmir evdən, ona görə yiyirəm. Bu axır vaxtlar o qədər yemək yiyirəm, xalacək də yemək qalmır, qınama. Hoş gəlmişik sənin evə. Hoş gəlmişsən, doğrudan da hoş gəldin. Çox sevindim səni. Ayağımız düşərli olacaq. Amin, ay Allah. Bir dəfə istədik çəkək, alınmadı. Niyə? Çoxdandan deyirsən. Hə, onda həm ev şəraiti yaxşı deyildi. Yaxşı deyildi. Daha darısqalçılıq idi. Daha istəyirdim ki, daha gözəl bir şəraitdə sizi qarşılayım, sevdiyim insanları. Ona görə bugünə qismət imiş. Görək də düşərli olacaq ayağımız yoxdur. Qonşu tanıyır, Sevda xanım burada yaşayır. Yoxsa hələ yox. 3 aydır da, 3 aydır. Harada 3 ay, ha? Düzdür, 3 aydır. 3 aydır, harada? Efirdə yoxsa burada? Burada. Elə efirdə də 3 ay olursunuz, illərlə yox olur. Doğrudan sizə bu nə? Zaur, bilirsən, mən çox həvəskarı deyiləm, yəni bütün gün efirlərdə olmağın həvəskarı deyiləm. Amma yaxşı mağını çıxardan da mütləq efirlərdə oluram. Yəni, mənim də prinsipim budur. Yaxşı mağını çıxartdım, efirlərə gəldim. Elə demə, deyiləm ki, həvəsə gəlirəm, gəlirəm birdən. Həvəsim alt üst verildi. İndi də böyük bir həvəsinə gəlmişəm. İnşallah. Neçə dəfə gəldin, getdin? Dəfələr, 3 dəfə. 3 dəfə gəldin, getdin. Hə, gəldim. Bu dəfə inşallah. Amma getdim də sayılmır, zaur. Yəni sən necə efirlərdən getdim, amma yenə də səhnələrimi davam eləyirdim. Yenə çıxış eləyirdim məclislərimdə. Sadəcə olaraq efiri saxlamışdım. Bu dəfə mənə də gəlir ki, yaxşı olacaq. Bu dəfə dayanmayacağam. Nə küstürürsüz həyatda tez-tez? Hə? Həyatdan. Nə küstürür, aha? İndi məni nə xoşbəxt eləyirsə o küstürürdü. Aha. Artıq xoşbəxt olursan? Artıq çox xoşbəxtəm. Çox şükürlər olsun. Niyə gizli-gizli şeylər eləyirsən, Sevda? Hə? Mən bütün həyatımı ümumiyyətlə belə öz içimdə yaşamağı sevirəm. Yəni ailə həyatımı, şəxsi həyatımı heç vaxt yəqin ki, sən indi kənardan özün görürsən də, üzə çıxartmağı çox sevmirəm. Çalışıram şəxsi həyat şəxsidə qalsın da, iş həyatımda, mahnılarımda, özümdür, kökəlməyimdə, arıqlamağımdır. Yəni özüm insanları maraqlandırsın. O barədə hər şeyə cavab verim. Amma ailə ilə bağlı istəmirəm. Heç vaxt istəməmişəm. Mənzərə gözəldir. Bu tərəfə bax. Ora, hə, ora indi gözəl deyil. Axşam hava qaralandan sonra gözəldir. Axşam olanda yanır qəşəng. Bütün günü bax ora. Hərdən çıxırsan bura? Bura məni çox sakitləşdirir. Doğrudan? Hə, çox sakit. Mən burada bütün əsəblərimi... Həkim deyib, tez-tez belə çölə çıx hava, hə? Yox. Götür çayı da gəl içəridə, ora səsküydü. İstəyirəm sakitlikdə danışaq. Sözüm söhbətim olacaq Sevda xanım sizlə. Gəlin elə əyləşin burada. Hə, harada əyləşin? Toysa da elədir Sevda. Ay zaur. Əyləş elə orada, orada. Donan toysa da oldu. Heç bu barədə... Gizlətməyədi o, niyə gəlmiş hiç çəkək qocamat da bilsin. Hörmətli tamaşaçılar, Sevda xanım ailə qurub. Keçən dəfə verişlərin birində bəyi gördüm yanında, dedim kimdir, nəçidir. Donan çox mərfətli bir qardaşdır. Efir vasitəsilə salamlayıram, indi işlədir səhv eləmirəmsə. Amma yəni Sevda dedim, Sevda elə
axtardığım buydu mənim elə gəlir. İlk görən kim o sözü dedin sən mənə? Vallahi. Dedin ki, doğrudan da yaxşı. Çünki müğənninlə evlənmək, müğənninlə ailə qurmaq, müğənnini saxlamaq hər kişinin oğlunun işi deyil. Amma bunun öhdəsindən gəlib bu addım atıbsa, aferin ona. Sağ olsun. Sevdadan bayaq soruşdum. Sevdadan toy saat əməli başı niyə eləmədi dəvətnamə? Deyir Zaur. Zaur. Bəzi məsələlər var idi, ona görə də oldu toy. Yəni alındı, kiçik bir məclis oldu. Öz aramızda. Amma deyir, xoşbəxtəm. Əsas odur ki, insan özü xoşbəxt olsun. Yəni istəyirsən 500 nəfərlik toy elə, istəyirsən 30 nəfərlik, 50 nəfərlik öz aranda elə. Yəni bunun nəticəsində xoşbəxtçilik varsa heç toy olmasa da olar. Əsas odur ki, nikahın olsun. Amma biz yenə də öz aramızda kiçik məclis elədik. Öz yaxınlarımızı, qohumlarımızı, qardaşlarımızı. Qardaş şəklini göstərə bilərsən tamaşaçıya? Yox, qətiyyən. Bir dənə şəklini. Qətiyyən, qətiyyən. Bax mənim haqqımda danış, mənim haqqımda sual. Nə qədər vaxtdan sonra inşallah ata olursunuz, dan olursunuz? Nə qədər? Bir 3-4 ay yoxsa? Ay zal. Az qalır. İnşallah. Allahın köməkli. Əlmə bax. Əlmə bax. Allahın köməkli ilə. Mən gəlmişəm sən inşallah qəşəng olacaq. Ana olacaqsan, qardaş da ata olacaq. Gəl sən Allah o şəkili göstərək. Yox, yox, bu şəkilin hamısını gizlətmişəm. Yığışdırıb hamısını. Amma birini göstərərdik. Özdeyini yeri koymuşam ki, tapa bilmərsən. Allah bilsin, hara qoyur. Mən istəyirəm ki, tamaşaçılar sən də, hamı, mən özümlə maraqlanım. Yox, niyə ailə də önəmlidir? Sənəkçi deyir. Niyə sən ailə qurmuşsan artıq? Əsas odur ki, xoşbəxt ailələrdən olasın. Amin, ən əsas vacib. Sənin haqqında çox şeylər bəlli deyil tamaşaçılara, çox şeylər gizlidir. Bir şey soruşardım, yəni atan, anan, hər kisi sağdır yoxsa? Atam rəhmətə gedib, hardasa Allah ölənlər üzə rəhmət eləsin. Bir 7 il, 6 il olar ki, rəhmətə gedib. Anam xəstədir, bunu sən bilirsən. Amin. Diyaliz xəstəsidir və ağır xəstədir. İnşallah Allah köməyində dursun. Sevda xanım, atanız sizi icazə vermir də müğənnə olmağa o vaxtlar? Yox, mən atamla anam, mən 6 yaşında olanda ayrılıblar. Mən anamla yaşamışam, qardaşım 15 yaşına, 16 yaşına qədər atamla yaşamışam. Qardaşın da var sənə? Qardaşım. Bir qardaş, bir bacısız. Hə, və o atamla yaşayıb, mən mamayla yaşamışam, Bakıya gəlmişik, qardaşım atamla Qubada qalıb. Sonra mən böyüyəndən sonra, işləməyə başlayandan sonra özüm gəb atam axtarıb tapmışam, özüm münasibət yaratmışam. O rəhmətə gedənə qədər də münasibətimiz onunla oldu. Bəs eşitdim görə siz çox döyüb atanız. Döyürmüş daha doğrusu. Atadır da döyər də söyəyir. Neçə yaşında sizə əl qaldırıb döyürmüş? Mənim atam mən heç vaxt döyməyib. Çünki mən çox uşaq olmuşam. Yəni döyüləsi yaşda olmamışam da. Amma incidib sizin. Yəni sənətə gəlməyə görə, yoxsa nəyə görə? Yox, o necə incidə bilərdi ki? Mən 6 yaşında onu... Yəni incidin sonra böyüdüm, getdim, axtarım, tapdım. Yox, ondan sonra o da xəstə idi. O da xəstə idi, mən onu tapardım. İndi qardaşın haradır? Qardaşım da Bakıdadır. O da ailəlidir, evlidir. Soyuq münasibətiniz var, yoxsa sizin münasibətləriniz? Bacı-qardaş münasibət, normal. Normaldır münasibətimiz. Çünki atan yanda qalıb, sən anan yanda qalıbsan. Yox, qardaşım da 15 yaşından sonra qaçdı gəldi bizim yanımıza. Ondan sonra bizimlə yaşadı da. Bax, belə bir şeylər oldu. Çünki qardaşım da atam yanda yaxşı deyildi, yəni onun üçün. Onu da incidirdi, yəni orada. Düzdür, mən şanslı oldum, 6 yaşımdan gəldim, mən incidən olmadı, döyən, söyən olmadı. Amma qardaşım orada qaldı, çox əziyyət çəkdi. Düzdür, anam getdi, dəfələrlə onu götürdü. Mən burada gimnaziyada oxumuşam, gimnaziyanı bitirmişəm. Gətirdi, bura məktəbə düzəltdi, amma atam da gəldi, buradan oğruyurdu, təzdən aparırdı. Yəni, hə, mən yox qardaşıma, oğlunu istəyirdi, oğlu sevirdi. Ona görə qardaşım 15-16 yaşına çatana qədər, yəni sözünü deməyə bacarana qədər onun yanında qaldı. Sonra? Sonra gəldi, istəmədi onu. Gözü sulusan deyəsən, ay sizə. Bu vaxta qədər, burada bu xoşbəxtliyi tapana qədər çox ağlamışsan mənə gəl. Yoxsa ağladıblar? Mən düşünürəm ki, ağladıblar yox, hər insan ağlayırsa, səhv özündədir. Heç vaxtı qıraqdakını, kənardakını, qarşındakını, yəni ağladanı günahlandırmaq olmaz. Əgər mən ağlayıramsa, mən həmişə düşünürəm ki, öldürən yox, ölən günahkardır. Bax, belə bir düşüncə var məndə. Fikirləşirəm, mənim günahımdır ki, mən ağlamışam, mənim səhvimdir ki, mən nəyinsə cəzasını çəkmişəm. Neçə illər ilə olub bu ağlamanın? Əşi, mən doğulandan haradasa bir 3 ay bundan əvvələ qədər elə ağlamışam. Kiridən olurdu isə onunsa, göz yaşı silən kiridən olurdu bu sakitləşdirə? Bilirsən, insanın göz yaşını ancaq özü silər. Qıraqdakı saxta silər. Başa düşdün. Yəni, elə-belə özü boğutmaq üçün istəyirsənsə, silsinlər. Amma özün silib, özün güclü olmasın, ayağının üzərində dayanmalısın. Bunu da mən eləmişəm həmişə. Allaha çox şükürlər olsun. Yəni, öz gücümdən hər şeyimi, bütün çətinliklərimi, hamısını keçmişəm.
Birinci sənətin rəqqasəliyi. Aha. Onu biraz demək istəmədim, bir də inciyərsən. Yo yo, niyə incim ki? Yəni o mənim müğənniyə o, getirdi. O sənin yəni səhnədən uzaqlaşdırdı. Və yaxud da o sənət sənə xoşuna gəlmədi, ondan nə çəkdin, yoxsa nəyə görə camaatın sözü söhbəti? O rəqqəzəlik bir tərəfdən... Osa Azərbaycanda o qəbul olunmadı, yəni bizim mentalitetdə uyğun deyil, ona görə? Ona görə. O rəqqəzəlik bir tərəfdən mənə çox uğur gətirdi, çox qabağa çəkdi məni, çox çətinliklərimin üstündən o rəqqəzəliyimə görə keçdim. Və müğənniliyimə də rəqqəzəliyimin sayəsində keçdim. Yəni mən pulum olmasa bilirsiniz ki, müğənniliyə başlayanda əlbəttə ki pul lazımdır bəlli miqdarda. Onu da rəqqəsəliyinə qazanıb eləmişəm mən, yəni hala zəhmətindən eləmişəm. Düzü çətin sənətdir, Azərbaycanda qəbul olunmayan sənətdir. Amma mən sənətimi çox bilirəm ki, yaxşı göstərmişəm və sənətim yaxşı olub. Ondan sonra müğənniyə keçəndə də həmişə Allaha yalvarırdım, bunu demək istəyirəm. Deyirdim ki, ay Allah, nə olar, el ilə ki, mən bu rəqqəsəlikdən canım qutarsın. Oh, hətta hə, elə, niyə? İstəmir, çünki Azərbaycanda qəbul olunmur, düzdür, mən rəqsi sevirəm, amma evimdə sevirəm, evimdə rəqs eləməyi sevirəm. Yəni, rəqqəsəlik, bu ailəm olmayacaq, yəni alam olmayacaq, yoxsa? Sənətdə yox, evdə rəqs eləmək üçün yaxşıdır, mən belə düşünürəm. Sən evdə yoxsa səhnədə rəqs eləyirdin? O da maddiyyatdan, yəni maddiyyata görə məcbur idim bunları eləməyə. Biri də var ki, rəqsimi, sənətimi səhnədə göstərməyi ürəklə eləyim, yox, eləmirdim. Ürəyim yox idi, amma məcbur idim. Ona görə həmişə Allaha yalvardım. Deyirdim, ay Allah, nə olar? Mən müğənniyi keçim, Allah, sənə yalvarım, ay Allah. El ilə ki, cəmat mən müğənniyimi qəbul eləsin, səsimi bəyənsinlər və mən sevsinlər kimi rəqqasəliyi. Amma rəqqasəliyi xoşlayırdınız, bəyəniniz, amma uyğun deyildi. Bizim. Səhnədə yox. Evimdə yenə də məsəl üçün oynayıram. Oynursan yenə də? Hə, oynayıram, xoşlayıram. Rəqs edəndə pulu toydan yəni məclisdən sonra verirdilər, yoxsa başınıza tökürdülər pulu? Elə də olur, belə də olur da. Məsəl üçün, baxır toya mı gedirsən, baxır restorana mı gedirsən, onların da şeyləri var da yəni. Hansı xoşunuza gəlirdi? Əlbəttə ki, restoranda məsəl üçün... Pul döksün cəmat üstünə. Yox, yox. O biraz yaxşı deyil, ha? Əlbəttə yaxşı deyil. Məsəl üçün, maaşlı almaq, rəqs edirsən, səhnədə rəqsivi göstərsən, yəni sənətvi göstərsən, sonra gəlib halal pulu alırsan. Yada düşür bir də toyda, mən toy aparırdım. Bir nəfər pul göndərdi. Pulu gətirdim, verdim sənə. Yadındadır? Ola bilər, o qədər olub ki. Mən necə elədim? Pulu necə verdim sənə? Necə? yadındadır. Valla, doğrudan yadındadır. Allah haqqı. Allah haqqı doğrudan yadındadır. Tamaşaçılar üçün də maraqlıdır. Biraz sonra deyərəm, yaxşı. Sevda, müğənniyə başladım. Gözəl bir-birindən, gözəl mahnılar da təqdim etdim. Cəmat ekranda baxdı səni, gördü, sevdi və hər dəfə davamlı görmək istədi. Amma birdən yoxa çıxdım. Deməli, mən rəqqasəliyimlə bir yerdə müğənniyi birinci davam elətdirdim. Həm onu bir il el elədim. Oxuduz. Bir il ərzində artıq nə vaxt ki müğənniyim qəbul olundu, bir il qəbul olunmurdu. Nə vaxt ki qəbul olundu, bir ildən sonra rəqqasəliyi tam sildim, atdım. Ondan sonra uzun müddət illərlə müğənniyik fəaliyyəti ilə özümü göstərməyə başladım və sevdirdim, mahnılarımı çox sevdirdim. Bunu bilirəm ki, mən mahnılarımı həmişə sevdirdim. Hamısı gözəldir, doğru. Sonra müəyyən səbəblərdən, bəlkə də 13 yaşında mən rəqsə işə başladığım üçün yorğunçuluq da var idi üstündə. Biraz kənara çəkilmək istədim, biraz dincəlmək istədim, biraz da problemlərim oldu. Yəni şəxsi həyatla bağlı problemlər idi. Onlar da məni çox yordu. Həyatda sərgi gətirmədi, belə deyək. Yenə deyirəm, gətirmədi deyəndə ki, Allah insana hər yolu verir. Hansını seçirsən, o yolla da gedirsən. Amma sən nə qədər seçdin, o deyir, it hürüyən tərəfdən gedirsən. Demək ki, düz yolu seçməmişəm. Işıq gələn tərəfdən, yanında düzgün seçməmişəm. Düz seçməmişəm, yox, o mənim səhvimdir. Mən eləmişəm, mən də seçməmişəm. Heç kəsi günahlandırmışsın. Yox, yox, yox. Günahlandırdım, insanlar əlbəttə ki var, amma onlara mən icazə vermişəm. Şərait özü yaratmışsın. Ona görə heç nə deyə bilmərəm. Aydındır. İndi inşallah söz verirsən ki, olmayacaq, geri dönür. İndi yox, yox, indi məni məcbur edirlər ki, gedə, ged, getmir. Evdən. Doğrudan. Ulaşırız da belə razı da, efirə çıxmalı. Hə, əlbəttə ki, o əksinə mən oturanda sevmir. Hə, deyir ki, sən kimdən əksilsin, sən yəni efirdə olmalısan, sən sevilirsənsə, sən mütləq çıxmalısan efirə. Yəni o, mənim ən böyük gücüm o da elə. İnşallah. Bugün hörmətli tamaşaçılar az danışaq ki, qonaqlara da imkan eləyək, vaxt ayıraq. Qonaqlarımız gələcək, sevdəyə yaxın olan. İnşallah, ən sevdiyim, bax, deyim ki sənə, ən çox sevdiyim insanları dəvət eləmişəm. Ürəkdən sevdiyim insanları dəvət eləmişəm. İnşallah, baxıb qiymət verərsiniz bütün bunların hamısına.